Hanımlar ve canablar, hazır olun. Heyecanlı gece şovu başlıyor. Şovu takdim edir. Şovmen Elcan Resulo. İşte yay gününde televizyonun karşısında oturup ATV'ni izleyenler, geceniz hayır olsun. Geceniz hayır olsun bizi burada canlı izleyenler. El canlı gece şovu başladı el dostlar. Canlı gecenin tek marağı, el canlı gözleyir var konağı. ATV yayılır ses sonağı, el canlı başladı akşam çağı. İlkin Abbasov'un rehberliği ettiği X-Trio grubu. Salistler Serhan Aliyev ve Etibar Aliyev. Ve bugün bizi müşayet edirler. Bugün iki sintezatörümüz var. Biriyle bizim işimiz düzelmir. Birinde Musa'dır, hemşekicimiz. Birinde ise öz mikrofonuyla Asif. Garmonda bizim Orhan. Nagarada Emin Ağa. Ve benden sağda Halim Cefer. Yay gelin. Sevinler. Sağ olun. Halk sevgisi. Teşekkür ederim. Ben baktım abi elə. Hemen saklayın. Halim necə sən yaxşısan düşünürəm hər şey qaydasında. Əlayam, əla. Yaydı artık yayın belə istilərdi. İkimiz de belə qısa geyinmişik. Əslində biraz belə efir qaydalarına biraz zid bir hərəkət edirik. Ama hə, belə, indi bugün belə geyinmişik. Akşam həyətə düşmüşsən elə bil. Elə bil, hə, biraz belə daha səliqəli. Və... İndi mən bilirəm, hamı gözləyir bizim bu danışıqdan da daha çox tap gətirir. Ki orada hansı əşyadır, Əsmər hardadır, harda gözləyir, kim birinci gələcək, ona görə istəyirəm, elan eləyim, tap gətirdə hansı əşyadır. O vaxtın belə bazar setkaları var idi ya. Görürsünüz, bax, tor torba deyirdilər, nə deyirdilər bunun adına? Bax, burada da görürsünüz. Cavanşir müəllim köynəyin gətimini də. Tor zəmbil. Bax, bu kimin evində qalıbsa, belə salamat vəziyyətdə, kim onu yadigar o vaxt sizdə qalıb, niyə indi kloklara 5 qəpik alırlar ona görə saxlamışsınız evdə? İndi pul alırlar axı o selofan torbalara görə. Kimdə qalıbsa belə yaxşı vəziyyətdə, Əsmər hardadır? Biləcəri dairəsində. Biləcəridə də Əsmər. Bizə də yaxındır. Əziz Biləcəridən bizi izləyənlər. Əsmər, bax, Biləcəridə sizi gözləyir. Ona görə kimdə varsa, indi birazdan əlaqədə saxlayacaq Əsmərdən dəqiq yerində sizə göstərəcəm. İndi isə istəmirəm, uzadım. İstəyirəm, qonaqlarımızı dəvət edək. Kimi dəvət edək? Hə? Kimi dəvət edək? Anonslarımızı görmüşsünüz bugün. Mənsurə kimdir? Elə qonağımız yoxdur, ay xanım. Siz başqa kanalda, başqa anonsa baxmışsınız. Biz də elə qonaq olmayıb. Bugün... İlk qonağımızı istəyirəm dəvət edim. Bugün əslində, baxmayın ha, yaşına, deyərsiniz belə, amma cavan ruhlu, əyləncəli, deyib gülməkli bir proqram olacaq bugün. Kim olacaq? Cavan. Həm cavan, həm də cavad.
Cavad Rəcəbov, Elcanlıya gəlib dostlar. Kimi güldürür, kimi ağladır, aparır nakam bu dünya. Kimi güldürür, kimi ağladır, aparır nakam bu dünya. Bu dünya, bu dünya. Yalan, yalan, yalan sen. Sen, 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 sen. Ayırdın sevenleri, birini hep yara yar ettin. Ey vefasız, ey vefasız. Bir danış dine üçü, dostu dostuna düşman ettin. Ey vefasız, ey vefasız. Olan dünyadı. Oh! Kimi güldürür, kimi ağladır, aparır nakam bu dünya. Cavad Rəcəbovun sözü var. Ne deyirsiniz? Ecan. Hacan. Birinci,
Təşəkkür edirəm Xan kanalın rəhbərliyinə. Biz də. Sənin verilişimə ki... Sağ olsun ki, bizə belə şərait. Olaraq şərait yaratdın ki, mən sənin verilişimə gəldim. Yadındadır ki, maşın şon 14-cü sürətində bizim əhd peymanımız olmuşdu. Bəli. Bir mahnı vardı. Təşəkkürlər, əyləşin Cavad müəllim. Qoy onu götürüm mən. Və program davam edir. Eyni gücündə, eyni əyləncəsində. Bəyək siz deyirsən Mənsurə. Yox, Mənsurə deyil. Bilirsiniz kimdir? Bugün səhərdən ölkənin bütün kanallarının bütün verilişlərində qonaqdır. Dedik gecə də bura gəlsin ki, dincəlsin, rahat yatsın. Kim oldu? Mənsurə Musayeva Elcanlı'ya geldi. Şirindi canım.
Miri gəl bura gör mənə. Miri bilirsiniz mi kimdir? Mən adətən deyirəm hər evdən bir nəfər, bugün bir evdən iki nəfər gəlir. Miri Mənzurə xanımın kürəkənidir. Görürsünüz? Bacımın kürəkəni. Hə, bacısının kürəkəni. Axşamınız xeyir olsun. Mən də hər kəsi salamlayıram. Bugün Elcanlıya uğurlar arzulayıram. Təşəkkür edirik. Hər zaman verilişiniz baxımlı olsun. Amin. Bax, tamaşaçılarınız bax belə. Maşallah, alqışlı super. Alqışlı olsun. Təşəkkür edirəm. Və İndi Elcanlıda reklam var. Reklamlardan sonra burada bir şovlar olacaq ki, gəl görəsən. Sözünüzü reklamada çatdı. Rahatlayın yerinizi, reklamda bir həyatdı. Kəsin bağla sözünüzü, reklama növbə çatdı. Rahatlayın yerinizi, reklamda bir həyatdı. Reklam, reklam, reklam. Elcanlı keçənin tək marağı, Elcanlı gözləyir var qonağı. ATV yayılır səs sorağı. Bizi maraq atan, yuxu yoxdur yatan, yoxdur, yoxdur çatan Elcanlı davam edir. İndi bağlanıram hara? Əsmərə bağlanıram. Əsmərə bağlanaq. Sağ olun. Əsmər. Necəsən Əsmər? Axşamı xeyir can. Necəsən? Xoş gördük səni. Sən necəsən? Nə qəşəng görünürsən maşallah. Ora harada elə? Mən əlayam. Hal-hazırda Biləcəri dairəsinə gəlmişəm. Körpünün yaxınlığındayıq. ATV-nin maşında təhlükəsiz işığını yandırıb bizi gözləyir. Zəhmət olmasa Cavidan göstər. Aha. Özü də böyük maşınla gedib, maşallah. Hansı tərəfdir? Bir də deyə bilərəm. Özəl maşını ilə biz gəlmişik çəkilişə. Demirik hansı tərəfdir? Demək, Biləcəri dairəsində körpünün yaxınlığındayıq. Biləcəri dairəsində körpünün yaxınlığındasınız. Cavidan göstər, Səhmət olmasın. Sizə yaxındılar. Bəli, bəli. Mənzurə xanım evdə yoxdur, verilmişdə. Gördünüz, bu yazının yanındayıq. Yəni, gələn kim biləcəklər. Ged, ged Mənzurə xanım, gələ otur çayzadı, hiç gələn olsa gedib baxarsan. Deməli, Əsmər, köhnə bazar torbalar var idi. Bəli, acan. Ondan istəmişik də. İndi şəklini də sənə yəqin göndəriblər. Kim gətirsə birinci mütləq bizə xəbər verir. Yaxşımı? Bax. Hər zaman olur. Kim birinci gəlsə xəbər eləyəcəm. Mütləq. Təşəkkür edirik Əsmər. Çox sağ olsun. Deməli bir daha xatırlatmaq istəyirəm. Alim, bu sizə yaxındır, mənə elə gəlir. Hə, çox yaxındır. Matadrom ərazisində. Gedərdin, düşərdin evə də, nə var idi hər axşam gəlir burada, diyanırsan. Deməli, kim birinci o bazar torbasını gətirsə, bu şəkildə gördüyünüz. İçindəki qatıqla boranı lazım deyil. Elə kefirlə boranı. Kim gətirsə, bu çörək deyil, elə bilən boranı deyil, gözüm uzağı görmür. Sən getməlisən, mən yox. Gözün də görmür. Kim birinci gətirsə, təqdim eləsə Əsmərə, bizdən böyük bir hədiyə var. Hədiyəni də göstərmədik. Vay, vay, bilsəydik, göstərərdik. Eybi yox, göstərərik. İndi bir də xatırlatmaq istəyirəm. 055-214-0106 bizim qaynar WhatsApp xəttimizdir. Qonaqlarımıza suallarınız varsa yazın, göndərin bura. Buradan canlı-canlı təqdim eləyəcəm. El altdan xətt canlı, el altdan xətt bir dənə də canlı. Biri TikTokumuzdur, biri Instagramımızdır. Bir dənə də tret saçarıq da, hə, özümüz üçün. Eyni adda da bir dənə tret saçın orada. Suallarınızı da ora yazarsınız. İndi görüm nə suallar yazıblar, nə soruşmaq istəyirlər. Artıq suallar gəlməyə başlayır. Bizim də maraqlı suallar. Cavad müəllim. Aycan. Mən biləm siz rayonda qalırsınız da, veriliş olandan olana gəlsin. Burada da evimiz var, Cavid burada olur da. Burada Cavid biləm də burada olur. Studiyası da, evi də var. Ay Cavad müəllim, bir mahnınız var idi sünnət olan uşaqlara. Nə tər idi o? Bəy. Babalardan. Bu bala oğlu bala, bu bala oğlu bala, bu baladan harada ola, bu bala balaca kişi. Deyirəm, gör o gün nəyə pis olmuşam. Cavad müəllim, bu boyda sənətkar, o boyda mahnı yazıb, sünnət mahnısı.
Gətirirlər sünnət onu evri gündə şoxdururlar. Hə, bax da. Hə? Bax da. Hə, bu kişi bunun mahnısını yazıb da. Ercan, mənə zəng olundu, demirəm hardan. Aha. Dedi, ona da oxumusan sünnət. Dedim, səni sünnət eləyiblər. Qaldı var. Sən buna, zəng vurana. Mən də, hə, bu da. Hamınız demək olar sən. Qaldı belə. Hə. Adam elə sual verir. Necə bunu danmaq olar ki? Amma Cavad müəllim nə eləyirlərsə ona da mahnı yazmaq olmaz axı. Ay Mənzurə xanım. Yəni sizinlə sonra danışaram. Ay Miri. Biri mikrofonu var mı Mirinin? Ver alim bir mikrofon. Alimin də qonağı var. Yavaş yavaş bir dən buralara əl gəzdirim təzə verir. Ayrıyıq. Siz biraz otur. Yaxın niyə oturmursan? İstəyir elə yavaş yavaş gəl. Yavaş yavaş gəl. Yavaş yavaş gəl. Gəl gəlməsə yaxşıdır. Gəl ağa elə orada qal. Bax oradan. Nə uzaq nə yaxın. Hala hala. Miri bu evlənməmişdən qabaq da səsin vardı yoxsa? Yox sonradan. Evlənmək kimi səsim açıldı. Səsin açıldı. Yox, təbii ki, zarafat. Evlənmək belədir də, adamın səsini açır. Bilmirəm, nə var da, nə var mən, ayıcam. Bu Mənzurə xanında bilmirəm, nə var ki, ağa deyir ki, mən Mənzurə ilə duet oxuyandan sonra səsim açıldı. Hə, oxuyub sonra səs açılıb. Görsən, duet var, səs açır. Duet var, adamın yolunu açır, qabağa aparır. Bəli. İndi bax qulağası, indi toylara zada çağırsalar bir yerdə gedəcəksiniz. Çağırsalar yox, çağırırlar, bir yerdə gedirik. Gedirsiniz bir yerdə. Bəli, bir yerdə gedirik. Nətər pulu bölürsünüz? Pulun təbii ki, çoxu mənimdə az vurudu. Təbii ki, belə olmalıdır. Mən sənə bir şey deyim, verməyə sonra pul. Denə sən o boyda qız vermişik, daha elə pul da verir. Sünnə düz deyir, hə, verməli deyir. Qaynanamalı kimi. Mənzurə xanım yığmalıdır pulu ki, sabah bir şey olsa, yenə qaçasınız sürəkə. Şah odur da, şah odur. İndi ona nə məsləhətinizsə o verir. Bana görsə bir şey olanda bilir ki, mən üstümə qaçasınız. Valla, gedir. Mən sizə bir şey deyim, valla, onun belə deyib gülməyinə baxmayın. Çox çətinliklərlə, əziyyətlə gəlir çıxıb bu yaşına. Valla, qonaqlarımızın yaşını göstəririk, həmişə bilirsiniz, boyunu çəkisini göstəririk. Soruşurlar tez-tez ki, onu niyə yazırsınız ora? Kompleks eləyən də olur, deyir, eləməyin. İndi amma bizim də belə deyə formatımıza uyğun həm istəyirik, neçə illərdir səhnədə olan adamların yaşını biləsiniz, dəqiq boyunu çəksini biləsiniz. Çünki soruşsa heç kim bilmir. Maşallah Cavad müəllimin 69 yaşı var. Bəli, 70-ə az qalıb. 70-ə az qalıb. Dekabrın 20-si, qoy buradan elan eləyim. Dekabrın 20-si, 70 yaşım inşallah. Ölməsəm, sağ qalsam. Yox, niyə Allah eləməsin. Yox, niyə? Bu 70 illiyə də bir konsertdən zətdən eləyib yığmaq olar da cəmatı. İnşallah, inşallah. Rayonda, burada. Əlbəttə ki, Bakıda eləyir. Bakıda. Mütləq. Onu eləyin, qoy cəmatı. Ad məsələsi də yoxdur, hə? İnşallah. Dövlətimiz inşallah qiymət verir. Allah qoysun. İnşallah hamınıza arzulayıram. Adı nə inir? Ad niyə ye? Ad olanda deyirlər qocalıb. Yox. Onu inirsiniz toy aparıb. Elə belə olsun. Ben sizə bir dənə bir söz deyim. Yusuf Mustafa evdə var, cəmatdan iyi olmasın, hə? Bir dəqiqə, bir dənə söz deyim. Ha, buyurun. Bir dənə yaxşı, görkəmli bizim xalq artistimiz var. Mənə bir dəfə bir söhbət eləyib ki, Mənzurə xanım, mənim toylarım elə yaxşı idi ki, əməkdar artist alandan toylarım 50% getdi. Xalq artisti verdilər mənə, təmiz mənə toya aparmadılar. Deyirəm, deyir ki, özləyirdim ki, qiyməti qaldıracaq. Bəs ona deyərdin ki, Allah bir tərəfdən verəndə bir tərəfdən alırdı. ona görə deyirəm, Cavad, neyinirsən adın? Sən elə Cavadsan. Gör, kim 40 il, 50 il sevilib? 56 il. Yox, kim sevilir? 2 dənə adı olmayan bir-birinə təsəlli verir. Çıxırlar 5 il, 10 il dəbdən düşdülər, getdilər. Ercan, bir şey deyim ki, Mənzurə xanımın sözünə qüvvət verim. 63-cü ildən toylardayım, qız toylarından başlamışam bugünə qədər. Xalqımın sevimlisiyim, bəli. 10 yaşından, 11 yaşından. Hə, qız toylarında. Yəni, xalqım sevir məni, istəyir. Şərq ölkələrində toya dəvət edirlər, Dubai. Türkiyə, İran, yəni Azərbaycan, bütün bölgələri, Rusiya bu da Mənzurə xanım bilir. Gəzirəm, xalqım sevir məni, hər şey mən üçün əladır. Şükür edirəm Allahım. Maşallah olsun, şükür içində olasınız. Dən turnikdən kəsilir. Turnikdən, turnik onluq deyil, deyir, turnikdən kəsilir. Və
Belki nasıl bilirsin? Arada zarafat olsa elə. Nə gəldi demək lazımdır. Biz burada danışırıq. Əmoğlu, sənlə danışalım. Deməli, suallardan biraz oxuyum. Cəmaat suallar yazır, göndərir. Bizə indi yazdılar, buradan oxuyuram. Xaçmazdan salam göndərirlər. Lənkərandan salam göndərirlər. Məsaldan salam göndərirlər. Sumqayıtdan salam göndərir. Kim hardan göndərir? Salamlar, mən bir-bir oxuyuram. Sizə indi suallarınızdan da çalışıram, oxuyum. Bir müsahibənizdə demişsiniz ki, Mənzurə xanım sizə yazıb. Neçə-neçə fanatım övladına mənim adımı qoyub. Bəli, qoyub, bəli. Xəbəriniz var o uşaqlar indi neynirlər? Adınız düşübmü, düşməyibmi? Hə, onu bilmirəm. Bilmirsiniz? Bilmirəm. Hər halda yaxşı olarlar. Mənim adım, yəni, hər zaman səslənən adlardan deyil də, tək-tək adlardan biridir. Balaca uşağa da Mənzurə biraz çox olur, hə? Patologu Mənzurə müsahib olur. Nəm, 6 aylıq uşaq, ay Mənzurə ağlama, biraz belə mənə gülməli gəlir. Bir şey danışım sizə. Bir dəfə bulvarda belə gəzirəm, gördüm, belə çox balaca bir uşaqdır, o belə təzə yerməyə başlayan uşaqlar olur. Belə uşaq qaçırdı, atası da qaçdanılacaq ki, ay manafora qaçma, ay manaf, ay manaf. Dedim, qardaş, uşağa tez deyil manaf adı qoymuşsan, gözləyərdim biraz böyərdim, mən həmşə görmüşəm də, indi manaf adı, o əslində alt yaddaşda qalır da indi. Bir zarafa, Cavad mənim sizə bir belə sual, bir çox musiqi alətlərində ifa edə bilirsiniz. Bəli. Bu bacarıqlarınız sizə ansambli idarə etməkdə kömək olur. Hansısa musiqiçi ağız burun əyəndə deyirsiniz ki, get daha uzaq başı özüm yola verərəm. Bax, məlumat üçün deyim ki, ritm Azərbaycanda ilk dəfə DJ sözü, Bir 5-10 ildir çıxıb. Təzə çıxıb. Mən DJ-yi 70-80-ci illərdə eləmişəm. O bir belə aparatınız var idi. Bəli, bəli, bəli. Bilsəydim, gətirərdim onu. Gələn səfər inşallah. Sizdə yoxdur aparatdan. Sintizatorda. Alın da bu. İfa ilə bilirəm. Nağarada. Qardaş, qoşa nağarada. Maşallah. 5 dildə də mahnı oxuyuram. 5 dildə. Onu yoxlaya da bilər ya, maraqlıdır. Yoxluyun, yoxluyun. Aha, bu... Yəni, sualı qarışdırdım. Nəyə? Mən qarışdırmışam, deyəsən sualı. Sualı qarışdırım. Hə, yox, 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 qarışdırmamışam, düz demişəm. Deyir, amma siz bu sualı yazmışsınız, yəqin proqramı əvvəldə izləmədiniz, nə? Mən dedim, amma qoy sualı oxuyum, tamaşaçı, mən ki, əvvəldə dedim, kürəkəni ilə gəl. Deyir ki, Mənzurə xanım, kürəkəninizlə duet oxursunuz, qıza ərə verəndə səsin yoxlayıb verirsin. Mütləq, mütləq. Bu gələndə dedim ki, bala, bu çörək pulu zad lazımdır da. Bir zəngülə vur, görüm sən canı, nətər. Alacaq əlinə, sən canı oxuyanmasa, qoy, otmuş. Yox, Hə, şur ver. Bir öbürü mikrofonu da ver, görüm. Deyəm, mən verirəm, gözlə. Yaşan yoxu, bir amur eləmə bizi. Ürəklə oxu. Çəkdi məsrətini hər gecə, hər gün Heyv ki, sənsiz əmiv ki, sənsiz Qəm kədər yurduna Olmuşam sürgün Kədər yurduna olmuşam sürgün Heyv ki, sənsizəm Heyv ki, sənsizəm Maşallah olsun! İndi bir danışmaq mikrofonu orada, İlkin çox... Bunu bilirsən, niyə deyirəm, tez saxlasın. Bu, valla zəngüləni vuranda adam istəyir cibində nə var, çıxartsın, baxsın oxuyanın cibinə. Mənim də üstümdə pul... Mən gözləyirdim, Ezan, sonra gördüm cibində pulu. Mənim də üstümdə pul yoxdur, utanıram, baxıram üzünə. O da oxuya-oxuya baxır. Şabaş vermək istəyirsən də. Hə də, o elədi ki, valla, o videolarda görürəm, belə oxuyanda eləyən kimi, hamısı gətirir pul verir axı. Mən deyirəm, bəs elə oldu. İndi mən də baxıram, utanıram miridən ki, deyirəm, pulum da yox. Necə bəyəndin? Valla ya. Sən göləsin. Mənzurə bir şey deyim. Qız vermək olar olmaz. Valla sizə çoxdur bu. Yaxşı, maşallah. Gözəl, gözəl. Hə, gözəl duet eləmişsiniz. Yaxşı duetləriniz olsun. Niyə deyirəm, elə hamısı bir yerdə oxuyurlar, siz niyə oxumayasınız?
İndi suallar, ayda, görün nə qədər suallar gəldi, göstərim sizə, görürsünüz. Sağ olsunlar, baxın, izləyirlər də. Hamısı yazırlar, İmişlidən salam, Qubadan salam. Ha, İmişlidəndir. Bəli, İmişli. Sən yazırlar, maşallah. Bizim. Cavad müəllim. Asif qardaşımızla salamlayırıq. Cavad müəllimə bir sual yazım. O bir eyni sualı bir 42 dəfə yazım özlə. Cavad müəllimə də sualım. Bıdı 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 mahnısını. Bıdı yox, bada bada. Bada bada bada, bada mahnısını. Hamısı gecə bu... oxumusuz yoxsa səhər? Həmi səhər, həmi gecə. Yox, yazın. Yarsın, səhər, səhər yazın. Səhər gecə də toyda oxumuşum. Səhər məşq olunub, gecə toyda. Ürəyiniz yerinə gəldi. Salam. Aa, bu Moskva nömrəsindən yazıblar. Sizi salamlayırlar. Şəhərin adı qarışıqdır. Yuxular niyə yuxuda olur? Bu nəsə maraqlı Qaraqutlu kəndindən Xaçmazdan yazıb. Mənzurə xanım plastik əməliyyat elətdirib. Sual vermək istəyib, sualı yazmayıb. Dəqiq deyib, elətdirib. Elətdirmisiniz? Burnumu hə. Burnunuzu hə. 3 dəfə. Niyə? Yaxşı alım. Yaxşı olana qədər əməliyyata getdik, axırda bir təhər düzəldi. Elə bir pulu bir dəfə verdiniz, 3 dəfə düzəltdirdiniz, yoxsa hər dəfə pul alırdı həkim? Yox, yox. Elə havaya olub ki, başıma boyu gəlir. Pulsuz, pulsuz olub, pulsuz. Pulsuz? Bəli. Ona görə 3 dəfə düzəldim. Reklama görə girmişəm, bədbax olub çıxmışam, baby yox. Heç olmasa işləyirmi? İndi işləyirəm. Hə, maşallah. Eləməyin, heç çox da lazım deyil. Qonaqların salonundan bir nömrəli verilişdir. Çox sağ olun, bu bizi təhsil edin. Yeri gəlmişkən yeni əməliyyata hazırlaşıram. Nə əməliyyatı? Camaat nədən eləyir, mən də ondan. Nə, sən alın. Xeyir olsun, mən qonşudan qalmadalım. Nə əməliyyatı? Nə bilim, nədir bu belə? Bədən şəkilləndirmə. Hə, mən də eləyirəm, də niyə eləməyim ki? Sən Allah kimə yığırsınız özünüzü? Kim olsa da bağlı görürüm. Niyə deyir, qonşudan qalmadalım, hamıdan gözələm, hamıdan qəşəngəm. Biraz da əl gəzdirdim, daha gözəl maşallah, olacaq. Maşallah, maşallah. Az kürəkənin yanında ayıqdır, yan gözəl. Deyil, ben sözlü deyil. Yox, kürəkən deyir, elə kürəkən deyir ki, bacının sükanı ki... belə saxla. Doğrudan. Bəli, gözəl olmalısan deyir. Hər zaman gündəmdə olmalısan. Sən Allah, sən demirsən. Ancaq təsdiqə gəlir. Deyil də, yox, eləyən deyil. Ona görə ki, Mənzurə xanıma ehtiyac yoxdur ona. Yox, eləyəcəm. Yalandan tərifləmə, var. Yox, istəyir eləsin, sən qarışma. Niyə, nə vaxtda inşallah eləyirsiniz? Mənim fikrim elə məhərəmlik girir. Məsələn, məhərəmlikdədir. İndi Allah qismət eləsə, girəcəm. Allah verib də, yəni, niyə qismət eləyir? Amma inşallah girin əməliyyata, sağ-salama çıxın. Bir dənə indi Mənzurə xanım istəyirəm mahnı oxusun. Bir dənə o oxuyanda Mənzurə xanımı belə qəşəng göstərin. Sonra da o əməliyyatdan sonra da bir dəfə dəvət eləyərik. Bunu buradan qoyarıq, təzə Mənzurə xanımı da buradan qoyarıq. Görək, nəfər, nə şəkilləndir. Çox da o qədər ola bilməz. Bu paltarda bilinmirik. Anam şəkilli doğub, mənim. Anam mənə şəkilli doğub. Yaxşı yerində. Gözəl, prosta, birazca da bir yalan. Biraz lazımdır. Baxma da, bu Jennifer Lopez'in Allah başına daş salmasın. Avara qoyub bu bizim show biznesi. Show biznes. Show biznes bir yana qalıb. Hamı. Gedirik biz həkimlə danışmağa. Bizi qəbul edə bilmirik, millət dolub. Heç kimi yerişindən tanımaq olmur. Hamısı eyni yerdir. Bəli, bəli, düz. Hamısı eyni yerirlər. Ama mahnı
Yeni deyim maşallah. Qoyarıq onda YouTube kanalımıza. Görək nə qədər baxılır. Elmir Mədətoğluna bu təşəkkür edirəm. Kim? O mahnısıdır. Elmir Mədətoğlu. Elmir Mədətoğlu. Deməli o mənim ən istəkli yarımdır. Adı belədir. Biri var. Biri var. Adı belədir, biri var. Sən də o ən istəkli yarımdır yerlərin yığışdır ha özdə. Sən dedim axı. Hə. Mamdır denə. Qızlar qaynatıya nətər papa deyirlər. Nə deyirsən orada? Siz də qaynanaya mama deyin. Nəsə ana deyin. Nəsə belə axır ki bir təhər işinizi aşırdın da indi bu ömürdə siz yaşırsınız. Belə axıra qədər gedin. Çalışın boşanmayın. Ondan bir şey yoxdur. Valla o bir başlayırsan yolu elə bir iş yarım çıxar. Elə bir maşını alırsan zavoddan. Reski Rəşid müəllim oldu. Problemlə gəl. Hə? Rəşid müəllim oldun. Hə, reski birdən reski nədir? Birdən elə bir içimdən o politoloq çıxır nəsə. İndi gəlin belə eləyək. Elcanlının belə yeridir ki, reklam olmalıdır. Geceler sessiz, sessiz yanar, yanar sabahlara kadar. Geceler sessiz, sessiz yanar, yanar sabahlara kadar. Ağlama gönlüm, ağlama, bu sevda seni de yapar. Ağlama gönül, ağlama, bu sevda seni de yapar. Geceler uzun, geceler sessiz, geceler çekilmiyor sensiz. Geceler hüsran, geceler ayar, gelecek sanar tüketmen az. Geceler uzun, geceler sessiz, geceler çekilmiyor sensiz. Geceler hüsran, geceler ayar, gelecek sanar tüketmen az. Geceler sessiz, sessiz tüter, tüter o canım dumanı. Geceler sessiz, sessiz tüter, tüter o canım dumanı. Ağlama gönlüm, ağlama, yarın yok benim anı. Ağlama gönül, ağlama, yarın yok benim. Geceler uzun, geceler sessiz, geceler çekilmiyor sensiz. Geceler hüsran, geceler ayaz, gelecek sana gitmemez. Geceler uzun, geceler
geceler sessiz. Geceler çekilmiyor sensiz. Geceler hüsra, geceler ayaz. Gelecek sabah tıkız medar. Ay maşallah. Davud müəllim çok sağ olun. Deməli, bu bilirsiniz mi hansı mahnıdır? Geceler uzun, geceler tükücübe. O mahnı, tükücübe böyle oynuyorlar. Bu ama indi siz böyle lirik eləmişsiniz. Siz eləməmsiniz. Bunu ben bilen Cavid eləyib. Cavid benim dostumdur. Cavad müəllimin oğlu var. Cavad oğlu. Yəqin tanıyırsınız. Çok istedadlı bir aranjmançıdır. Çok istedadlı bir bəstəkardır. Özü de mahnılar oxuyur, biləsiniz. Mən Cavid əzizim buradan salamlayıram səni. Bu mahnında bax Cavid ümumiyyətlə belə işlər eləyir. Yəni oturur studiyada. Mən çox olmuşam da o sizi o studiyada. Siz olursunuz, mən oluram. Məlumat üçün deyim ki, buyur əzizim. Birinci mahnı oxudum bu dünya. Bu dünya. Sözləri mənə məxsusdur. Aha. Onu musiqi direktoru isə sənin dostun Cavid Cavadoğludur. Onu yeni klipin də çəkdirdim. Ravin qardaşım klipin çəkdi rəqslərlə. Və musiqi direktoru da Cavid, sənin dostun Cavid Cavadoğlu. Bu mahnını da ki, iki saat bundan qabaq Svidenəsi qurtardı. Aha. Son tamamlanma işləri qurtardı. Dedim ki, bu mahnı ekskluziv idi burada. Burada oxuyayım. Ona görə yazıb tutmuşdum belə kağızda ekskluziv. Bizim hörmətli efir rejissorlarından, burada yerləşən rejissorlardan xahişim. Bundan sonra belə ekskluzivlər olanda mənə kağıza yazdırmayın. Altdan özünüz yazın belə ekskluziv. Bilsinlər ki, birinci dəfə efirdə səslənir. Nəyə görə deyirəm? Çünki həqiqətən belə program saat 10-un yarısı axşam hazır olub mahnı. Hə, bizim efirdən biraz qabaq. 10-un yarısı hazır olub, 11-ə 20 dəqiqə işləmişdə biz gəldik, başladıq burada. Deyəm buraya, oturaq. Məlim, mahnını götürüb birbaşa bura gəlin. Hə, mahnını götürdü birbaşa. Sən də bir dənə pencəyini geyindin. Mən də bir dənə pencəyini qalsın. Bir şey var. Dostlar, suallarınız çoxdur burada. Mən görürəm, yazırsınız. Heç qar yağmayan hava hansıdır? Heç qar yağmayan hava, qar yağmayan. Ha, bilməm hansıdır. Dubaydır da, Dubay. Yox, yox. Şalaxo, orada qar yağmır ki. Musiqi havasıdır, rəqs havası, nə bilim. İndi belə bir zarafatlı sual yazıblar. Lerikin Monidigah kəndindən Cavad müəllimə atəşli salamlar. Monidigah. Oradan yazıblar. Binə qəsəbəsindən salamlar yazıblar sizə. Sonra Astara rayonu Səncərədi kəndindən yazıblar salamlar. Maşallah, çox yerdən yazırlar. Qusar rayonu Əni kəndindən yazırlar. Hamını buradan salamlayıram. Kim bizə baxır indi? Sualları buradan çox oxumayım. Sualları çox oxsam, aləm dəyəcək bir-birinə. Bəs də ona görə sualları saxlayıram. İndi burada sualları biz sonra ən yaxşı sualın sahibini seçəcəyik. Ona Metaflix-dən bilirsiniz ki, bir aylıq abunə təqdim eləyəcəyik. Metaflix Azərbaycanın ilk yayın platformasıdır. Bizim öz yerli platformamızdır. Var dünyada belə bir platformalar, hansı ki siz bilirəm, abunəliklər alırsınız, izləyirsiniz. Metaflix-i görürsünüz, mobil telefonlarınıza yükləyə bilərsiniz. App Store-dan və yaxud Google Play-dən yükləyə bilərsiniz ki, sevdiyiniz, bəyəndiyiniz filmləri də elə Metaflix-də izləyəsiniz. Ən son dönənlər filmi çəkilmişdi. Biz orada, mən şəxsən orada çəkilmişəm. O filmi də Metaflix-dən izləyə bilərsiniz. Ümumiyyətlə, ATV və ARB kanallarında yayımlanan bir çox film və serialları orada izləyə bilərsiniz və 4 dildə izləyə bilərsiniz. Ən son dünyada çəkilmiş filmləri də məhz Metaflix-də izləyə bilərsiniz. Bir aylıq abunə təqdim edəcəm oradan sizə. İndi Cavad müəllim o bayaq dedi, ha bada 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 mahnını. Bax, indi biz, alim onun sözlərini dəyişdi. Necə? Onun sözlərini dəyişdik. Niyə? Yox, indi maraqlı. Biz hər proqramda belə eləyirik. Maraqlı sözlər yazırıq ona. İndi zəhmət olmasa, hə, mahnıların sözləri tam dəyişdi. Mahnımızı oxusunlar. Mahnıların sözləri tam dəyişdi. Açılın ürəyinə qalmışam. Yoxdur bu mahnı yaday. Bu da bizdən sizə day. Biz başladık səndə say. Bir, iki, üç. Lay, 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 l
istəyirəm indi, hə, onu dostlar gətirək. Cavad müəllim alqışlarla səhnənin mərkəzinə dəvət edirik. Deməli, sözləri necə dəyişmişik? Onu qaldırın, bunu götürün də. Birinci dəfə deyil ki, bir şahidi buradayıq biz. Deməli, Cavad müəllim, bu mikrofon sözlərini belə dəyişmişik. Deyim sizə, biraz indi məlumat üçün deyim. Mahnı mübarək olsun adı deyil. Adı belədir. 1.50 olsun. İndi bunu dollar nəzərdə tutub yazıb ki, 1.70 düşsün, 1.50 olsun, 1.70. Sonra da belə artıq. Bada-bada yerlərində də deyəcək, vıcı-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 vıcı. Yəni o həyəcanı hiss etdirəcək. İndi canlı mı olacaq? Canlı mı olsun, musiqi gəlsin. Sən mənə kömək edəcəksən mahnıda. Ver mənə mikrofonu. Ver. Səndən biri yerdə. Bir. Bu yaxşıdır, hə. Ver. Gəlsin. Bir yetmiş olsun, bir əlli olsun. Bir yetmiş olsun, bir əlli olsun. Amerikanın parası heç düşməklə yoxdur onun arası. Hərdən qalxır Amerikanın parası heç düşməklə yoxdur onun arası. 1.70 olsun, 1.50 olsun, 1.70 olsun, 1.50 olsun. Vıcı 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 vıcı. Mübarək olsun, mübarək olsun, mübarək olsun. Çox mübarək olsun. Nə gözəldir toy bu satın sədası, qoy çalsın Elcanın havası. Nə gözəldir toy bu satın sədası, qoy çalsın qonaqların havası. 1.70 olsun, 1.50 olsun, 1.70 olsun, 1.50 olsun. Yani her seven oğlanı beğenmir bu kız, bestebey oğlanı sevenmir bu kız. Her seven oğlanı beğenmir bu kız, bestebey oğlanı sevenmir bu kız. 1.80 olsun, 1.90 olsun, 1.80 olsun, 1.90 olsun. Vıcı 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 vıcı. İnşallah mübarək. Bada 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 mübarək. Bada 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 inşallah mübarək. Bada. Mən dostu dostu ilə tən görəm gərək, aman toyunu belə şən görəm gərək. Mən dostu dostu ilə tən görəm gərək, aman toyunu belə şən görəm gərək. Bada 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 mübarək. Bada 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 inşallah mübarək. Bada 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 mübarək. Bada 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 inşallah mübarək. Bada. Elbir olup bir ay bir şiir ile ovladılar dovşanı tedbir ile. Bada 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 bada. Çok sağ olun. Alkışlar da.
deyirlər ki, ay cavadır Əcəbov, sənin belə kim cavan saxlır? Qoy deyim sirrin. Birinci bizim xanın, ikinci də mənim sevənlərim. Maşallah olsun. Biraz da, valla biraz da keçsəydi, mən də keçirdim, qarmona veriş gedir derdi. Yaxşı yerində saxladım özümü, hə? Miri də başlayırdı oynamağa, Mənzura xanım qalırdı, tək çıxıb gedirdi evə. Cavad müəllim, çox sağ olun. Alim də metroya çatmırdı, belə qalırdı sabaha qədər burada. İndi mənə deyirlər ki, Əsmər xanım gözləyir hansı elə yerdə. Bizə artıq bura 214-0106 yazdılar ki, bizdə o setka var, Əsmər xanımı tapamırıq. Mən yerini düşünürəm, göstərdim tam. Mən başa düşmədim, valla dedim, yəqin siz başa düşdünüz, yəqin heç kim bilməyib. Yeri tapamadılar. Ona görə hələ də o setkadan gətirməyiblər. Ona görə daha evdən çıxmayın. Bu məsələni saxlayırıq burada. Hə, qaldı sabaha bir də. Sabah hədiyə ilə başqa bir yerə təqdim eləyərik. Əsmər, çox sağ ol. Qoşulmağa ehtiyac var mı? Qoşulaq. Danışa bilirsə, qoşaq proqramımıza. Vaxtımız nə qədər var? Bir dənə mənə vaxtı da deyin təxminən. Hə, az vaxtımız qalıb. Aha, eyb yox. Qoşula bilirik. Hə, əlaqəmiz varsa qoşun, zəhmət olmaz. Hə, təşəkkür edirəm. Əsmərə təşəkkür edirəm. Çox sağ olsun. Alındıra bilmədik əlaqəni. Deməli, cümə axşamı, dördüncü gün proqramımızda bir əşya göstərmişdik. Onu tapıb gətirən bir nəfər var idi. Tarif açısı sizsiniz. Zəhmət olmasa gəlin tez. Mikrofon var mı orada? Burada var. Hə, Mənzura xanım, bunu bir... Xoş gördük sizi, necəsiniz? Siz hansı əşyanı tapıb gətirmişdiniz? Mən Grafin Hamza öncədən salamlayıram, qonaqları, tamaşaçıları və mən Grafinkanı tapmışdım. Grafinkanı siz tapmışdınız. Tarınız hanı bəs? Buradadır. Buradadır. Gedin, zəhmət olmasa tarınızı da götürün. Adınızı bilmədim. İslam. İslam, buradan bir sözünüz, savınız var, salam mələk eləyin. Mən bütün tamaşaçılara salamımı çatdırıram, bizi izləyən bu proqrama, hər kəsə salamlarımı çatdırıram və bu verişin uzun ömrü olmağını arzu edirəm. Çox sağ, salamları tapşırırsınız. İslam müəllimə bir stul verin, zəhmət olmasa oturacaq. Yox, mikrofon yox. Stul verin. Hə, ora bir stul verin, əyləşsin. Çünki proqram sonunda bəlkə də elə İslam kişinin də götürdüyü ekstriyoya da. Ona bir baxın, görün nə var, nə yox orada. Hə, bir ifa olacaq. Ansambl-lə bərabər olacaq ifa. Stulu verin. İndi danışacağıq o barədə. Mən indi istəyirəm biraz təşəkkürlərimi səsləndirim. Sonra da bir oyunumuz olacaq. Vaxtımız qalsa var mı? Vaxtımız ona, vaxtımız var, yoxsa yoxdur? Hə, orada var stul, dostum, orada var. Bax, görürsünüz, orada var. Eyni masadan gətirin, zəhmət olmasa. Gətirin, biraz sürətli olun. Hə, maşallah. Deməli, 226 SMS gəldi bugünə qədər. 226 SMS gəldi. Bugün SMS-imiz bir... Hə, əvvəllər gələnləri də oxuduq. Əvvəllər gələnlərin hamısını oxudum, çatdırdım sizə. Əsmər xanımın yanındayam. Ha, yazıblar ya orada. Siz bəs dediniz, gətirən yoxdur. Mənə bizə artıq yazırlar bura. Nə isə, bu qarışdırdı saləm bir-birinə, bilmədim nə oldu. İstəyirəm, təşəkkürlər edək. Bugün bizim, bilirsiniz, saçımız belə gözəl qalır hər gün proqram. Gedişatında da görürsünüz, dağılır, yenə düzəldir, dağılır, yenə düzəldir. Kim edir bunları? Təbii ki, Agil eləyir. Zəhmət olmasa, Agili bir ürəkdən alqışlayın. Həm. Hə, göstərin, orada əlaqə telefonu, ay, son, belə göstərin. Bax, bu Agil hər gün gəlir bura, ATV kanalına gəlir. İndi arada olur, mən də gedirəm Agilin yanına. Amma çox vaxt Agil bura gəlir, ATV kanalına bizim əziyyətimiz çəkir. Mən istəyirəm, çox təşəkkür edirəm, Agil, çox sağ ol. Maşallah, hər də, indi tək saçımı düzəltmir, hərdən olur geyimimi də düzəldir. Mən indi görürsən, qarışıram, bilmirəm, nə? Bax, bu günləri onun zövqü ilə geyimişəm, qəşək geyimişəm. Sağ olsun. Minnətdaram, Agil əzizim. Bir də indi bizim, görürsünüz, X-Trion'un da qəşən köynəklər, paltarları dəyişib. Hardan da olar, deyim sizə, maraqlıdır, hardan geyinib X-Trion. Siz də belə qəşən geyinmək istəsəniz, deməli, gedirsiniz Madrid Gallery mağazasına. 28 May metrosu Süleyman Rüstəm küçəsi 19A-da yerləşir Madrid Gallery. Və əlaqə telefonları 055-822-88-68. Hər gün 3 nəfərə belə qəşəng geyimlər göndərəcək bundan sonra Madrid Galeri. Buradan çox təşəkkür edirəm o mağazanda rəhbərliyinə. Nə? Biraz bəkdir. Hə, sabaha da deyəcəm, yaxşı. Sonra qoy təşəkkürlər görümü var. Hə, çox sağ olsunlar hamı kim bizim
programımız üçün əziyyət çəkib. Vaxtımızı bir dənə Səma mənim qulağıma söylə zəhmət olmasa. 7 dəqiqə, 3 dəqiqə qabaq demişdi. Nətər yenə 7 dəqiqəmiz oldu. Bir dəqiq hesablayın. Deməli, aha, varımızdır. Onda tez onu hazırlayaq mı? Bir maraqlı oyunumuz var. Tez gətirin onu. Hə, gətir. Deməli, burada nə var? Burada nə var? Göstərirəm sizə. Tez eləyirik. Burada 3-3 dondurmalar var. Yarış eləyək. Biri, birin alqışlarına çağırın bura. Hamınızın hoş olsun ey. Hoş olsun, əhvalınız hoş olsun ey. Hoş olsun, hamınızın hoş olsun ey. Hoş olsun, əhvalınız hoş olsun ey. Hoş diləklər, hoş arzular. Bir-birinə qoşsunlar. Hoş diləklər, hoş arzular. Bir-birinə qoşsunlar. Burada vaxtımız çox azdır. Maraqlı gələcək sizə dedim bu oyunu. Burada hər yerdə 3 marojna var, 3 dondurma var. Bizim isə cəmi 2 dəqiqə vaxtımız var. 2 dəqiqə ərzində kim bu 3 dondurmanı tam yesə, ona orada maraqlı bir hədiyə verir. Kim yiyə bilməsə də ki, yiyə bilmədi. Valla, sən gətirib müğənniyə marojna versin. Bəs bəyək soruşdum, dedin, hə, niyə yemirəm? Yeyirəm, indi məhərəmlik gəlir, hə. Məhərəmlikdə yeyirəm. İndi mən bunu yeyim, sabahlan gəyim, toyda oxuya bilməyim. Nə deyim toy yəsində, deyim Elcan mənə marojna verdi. Toylarınız var, gedin oturun yerinizə, sağ olun. Onda bunu sonra yer idi. Birin götürün, onda qalanı bizimdir. Gəlin, kim istəyir, sizə də verim, gəlin. Program axırıdır. Qorxmayın. Qorxmayın. Alim, götür, sən də yiyərsən. Qoy elə bu da qalsın burada. Eybi yoxdur, onsuz daha gəldik, program sonuna gəlib çatdıq. Vaxtımız da çünki çox azdır. Mən təşəkkür edirəm sizə. Cavad müəllim, çox sağ olun. Gəldiniz, qonağımız oldunuz. Mənzurə xanım, çox sağ olun. Mikrofonunuz burada, buyur əzizim, buyurun. Çox maraqlı veriliş oldu. Aha. Elcan, yəni belə təsəvvür eləmirdim, heç bu istəmirəm veriliş bitsin. Amma neyini? Doğrudan, bura çox gözəldir, çox gözəl veriliş aparırsan. Qonaqlarınız da, tamaşaçılarınız da, musiqiçiləriniz, müğənniləriniz. Maşallah. Hamısı yüksək səviyyədə. Sabah. Cavad mənim, çox sağ olun. Mir əzizim, çox sağ olun. Gəldiniz programımıza qonaq oldunuz. Sabah da gəlirsiniz bura. Sabahın da anonsunu edirəm. Sabah proqramımızda röya olacaq inşallah. Və sabahdır, sabah. Bunu gəlin götürün burdan, çünki bu oyun olmadı. Bunu da götürün, masalar da gəlib götürəsiniz. Hə, sabah olacaq, bugün yox. Və indi bugün Elcanlı burada bitir. X-Trio ifası ilə İslam kişi də tarda xüsusi bir göstərin İslam kişində. Xüsusi bir ifa hazırlamışıq. İkstiriyor. Yaxşı olsa sizdən bir yerdə olacaq. Gözəllər içirə sən ey mahi parə bir dənə sən. Gözəllər içirə sən ey mahi parə bir dənə sən. Gözəllərin gözü sən zülfü qara bir dənə sən. Gözəllərin gözü sən zülfü qara bir dənə sən. Gün üzrü nazmı sən əvlər düşər qədəmlərinə. Bu çeşmi vestilə qılsa işarə bir dənə sən. Zəman əhlilə məşhur isə gözəllikdən. Zəman əhlilə məşhur isə gözəllikdən. Bu sirri gizli deyil, aşikarə bir dənə sən. Şikarə bir dənə sən Gözəl həyatını vahid Fənaya sərf etmə Səni zəmanə yetirməz Dubarə bir